Ermənistan Təhlükəsizlik Şurası bəyanat yayıb. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat paylaşıb. Bəyanatda bildirilir ki, Konstitusiya silahlı qüvvələrin mülki nəzarətdə olduğunu müəyyənləşdirir və onların siyasi proseslərə cəlb olunmasını qadağan edir. Qanuna görə, hökumət başçısı öz mülahizələrinə əsasən baş qərargah rəisinin vəzifəsindən kənarlaşdırılması barədə vəsadət qaldırır. Prezident isə öz növbəsində Konstitusiyaya əməl olunmasına nəzarət edən ən vacib qurum olaraq adekvat yanaşma göstərmək öhdəliyi daşıyır. Stat. Təhlükəsizlik Şurası göstərilənlərə əsaslanaraq Prezidenti baş qərargah rəisinin vəzifəsindən kənarlaşdırılması və müvafiq bir fərman imzalanması ilə bağlı vəsadətini təmin etməyə çağırır. Statın sonu. Qeyd edək ki, fevralın 25-də Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı baş nazir Nikol Paşinyanın istifasını tələb edib. Buna cavab olaraq Paşinyan çevriliş cəhdini bəyan edib və baş qərargah rəisi Anik Kasparyanın vəzifəsindən azad olunması barədə qərar imzalayaraq onu prezident Armen Sarkisyana göndərib. Sarkisyan isə öz konstitusiya səlahiyyətləri çərçivəsində Kasparyanın vəzifəsindən azad edilməsi haqqında qərarı hökumət rəhbərinə geri qaytarıb.